İçəri şəhər stansiyasından Həzi Aslanov istiqamətində hərəkət edən qatar sahil stansiyasındaykən sərnişinin müdaxiləsi nəticəsində maşinistin idarə etmə pultunda qapının bağlanmaması ilə bağlı işarə vermə sistemi işə düşüb və bu səbəbdən qapıya baxış keçirilib. Hər hansısa bir problem olmadığı aşkarlansa belə, metropolitenin müvafiq qaydaları o cümlədən sərnişin təhlükəsizliyi tələblərinə uyğun olaraq sərnişinlər düşürülüb, qatar sərnişinsiz yola salınıb. 28 may stansiyasında təlimatçı maşinist cəlb edilməklə qatarın qapısına, o cümlədən işarə vermə sisteminə baxış keçirilib, hər hansısa bir problem olmadığı aşkarlanıb və tam əminlik yarandığı üçün artıq Gənclik stansiyasından başlayaraq qatar yoluna sərnişinlərlə davam edib. Ümumiyyətlə, bütün sərnişinlərimizdən rica edirik ki, Bakı metropolitenindən istifadə edərkən qaydalara riayət etsinlər, yersiz müdaxilələrə yol verməsinlər. Bütün bunlar hər birisi sərnişinlərimizin mənzil başına təhlükəsiz çatdırılmasının başlıca zəmanətidir.